Salam. Mən bugün sizə əgər sökülmüş hissəni astar hissədən sökülmüş tikişi bərpa etmək mümkün deyilsə, astar hissəsinə, yəni bu tərəfini, içəri tərəfini bərpa etmək mümkün deyilsə, bu zaman üst hissədə necə tikmək lazımdır onu göstərmək istəyirəm. Baxın, bu pencəyim buradan sökülüb. Mən bunu üst hissədən bərpa etməliyəm. Bunu necə edə bilərəm? Əvvəlcə kəsilən hissəni, baxın, tikilən hissənin üstünə yerləşdirirəm, dikiş xətti boyunca yerləşdirilir. Sonra iynəni dikiş xəttinin astar hissəsindən keçirib bərkidirəm. Sonra nə edirəm? Sonra deməli sap astar tərəfdə bərkidilib, üst hissəyə tikilən parçanı 2-3 sap uzunluqda qoyulurdu. Bərkitdim, tikilən tərəfin 2-3 sap uzunluqda qoyuram. Baxın, yenə bundan götürdüm. Belə bir şəkildə tikilir. Orada şəkildə də göstərilib belə. Baxın. Belə bir şəkildə davam ettirilir, tikilir. Baxın. Belə üst hissədən. Yəni arxada astardan tikilmir. Belə. Baxın, içərdən tikiş aparılmır. Üst hissədən belə tikilir. Paltonun, pencəyin, jaketin sökülən yan tikişlərini bərpa etmək üçün nə etmək lazımdır? Bunun üçün, baxın, bu pencəyin yan hissəsidir. Sökülüb, astarlıdır, pencəyim astarlıdır. Yan hissəsi sökülüb, bunu necə bərpa edə bilərəm? Bunun üçün əvvəlcə mən onun astarını sökürəm həmən hissədən və onu kənarlaşdırıram. Həmən tikiş hissədən kənarlaşdırıram. Sonra nə edirəm? Baxın, burası sökülüb. Sonra nə edirəm? Deməli, əvvəlcə əgər tikiş yeri 2.5, 3.5 cm qədər sökülübsə, onu əl ilə tikişi yerinə yetirə bilərik. 3.5 cm-dən böyükdürsə, bu zaman həmən hissələr, sökülmüş hissələr üst-üstə yerləşdirilir. Buradan təbaşirlə tikiş xətti boyu nişanlanır. Sonra köklənir. Baxın, mən sizə iynələrlə deyək ki, belə köklənir. Sonra köklənir. Sonra maşınla həmən tikiş xətti üstündən tikilir. Mən indi sizə bugün bunun əl ilə necə yerinə yetirmək olar, onu göstərmək istəyirəm. Əl ilə, baxın, tikiş xətti sonundan başlayırıq. Əvvəlcə biz əvvəlki tikiş sapları söküb təmizləmişəm. Buradan bərkitdim. İynə arxası tikişinə tikəcəm. Baxın, xətt boyunca iynə arxası tikişinə tikdim. Deməli, belə tikilir.
3-4 dikiş atılaraq buradan bu hissə bərkidilir. Buranı da bərkidim. Bərkidilir. Benim. Kestim. Buranı dikdim. Bu hissə tikildi. İndi nə edirik? Astar hissəsini də deməli, astar hissəsi də üst-üstə qoyulur. Sonra tikildikdən sonra. Sonra köklənmə dikişi ilə astarın kürək hissəsi yerinə oturtdurulur. Köklənmə dikişi ilə. Oturtdurulur. Dikiş ütülənib, qaydaya salınıb. Qolun astarı gizli tikişlə qol yerinə bərkidilir. Baxın, bu tikişi də mən buradan belə bərkidəcəm. Vəssalam. Gizli tikişlə. Deməli, neyniyəcəm? Mən indi açıq sapla göstərirəm ki, siz aydın seçə biləsiniz deyə. Qara sap götürülsə daha yaxşı olar. Baxın, belə astarını da dikdim. Sığın və ütülənir.